Canlı bağlantımız var hazırda. Ötən gecə bilirsiniz, Azərbaycan mədəniyyətinə daha bir itki yüz verdi. Zeynəb Dostəliyevanı itirdi. Xalq artisti Nazpəri Dostəliyevanın bacısı xəstəlik keçirdi. Xəstəlikdən sonra dünyasını dəyişdi. Allah rəhmət eləsin, yaxınlarına səbir diləyirik. Bizim həmkarlarımız da hüzur yerindədilər. Hazırda müxbirimiz Şəfəq Samet bizə oradan bir bağlantı edəcək, görək. Nə xəbər var, nələri bizimlə bölüşür? Şəfəq, sabahın xeyri olsun. Sabahınız xeyir olsun, Rahil və Sevda. Dünən bildiyiniz kimi gecə saatlarında Zeynəb Dostəliyeva dünyasını dəyişdi. Bu barədə onun bacısı, xalq artisti Nazpəri xanım Dostəliyeva məlumat vermişdi. Bugün biz buradayıq. Dəfin saat 12-də Sanqaçal qəbristanlığında baş tutacaq. Və biz hazırda Nazpəri xanımın yaşadığı ərazidəyik. Onun yaxınları buradadır, sevənləri buradadır. Biz də onlara başsağlığı bildiririk. Məlumat üçün bildirmək istəyirəm ki, Zeynəb xanım bir neçə gün öncə xəstəxanaya aparılıb, səhhətinə baş verən nasazlıqla bağlı və ona qaraciyər və böyrək köçürülüb. Lakin həmin köçürülmədən sonra da Zeynəb xanımın vəziyyəti ağırlaşıb və dünən gecə saatlarında dünyasını dəyişib. Biz də Zeynəb xanıma Allahdan rəhmət diləyirik və yaxınlarına səbir deyirik. Təşəkkürlər Şəfəq Minnətdarov, son xəbəri çatdırdığın üçün Səngəçal qəbristanlığında dəfn olunacaq. Saat 12-də Dostəliyevalar ailəsinin yaxınları, onları sevənlər üçün bu məlumat çatdırırıq ki, kimlərsə maraqlanırsa, məhz bizim efir vasitəsilə məlumatlar olsun. Dəfn bugün saat 12-də baş tutacaq. Şəfəqə təşəkkürlər. Bu məlumatları çatdırdığına görə əgər hər hansısa bir... Rəhmət eləsin, mətbuatda səhhətinin pis olması ilə bağlı məlumatlar paylaşılırdı. Nazpəri xanımın özünün paylaşımları var idi, ciyəri və böyrəkləri işləmir deyə. Daha sonra əməliyyat olunması xəbərini də aldıq. Bir ümit var idi ki, bu əməliyyatdan sonra vəziyyəti yaxşılaşar, amma tam əksi oldu. Çünki böyrək, ümumiyyətlə bu orqan transplantasiyası əməliyyatı çox ağır bir əməliyyatdır. Hər bədən tab gətirə bilmir. Yəqin ki, Zeynəb xanımın da artıq bədəni yorğun düşürmüş xəstəlikdən. Allah rəhmət eləsin, məkanı cənnət olsun. Yaxınlarına, ailə üzvlərinə səbr, dözüm diləyirik.